daxili bir belə narahatçılıq yaranmışdı ki, yəni çamança adı gələndə hamı deyirdi ki, yenə də nəsə ağlamalı musiqi olacaq. Mən fikirləşdim ki, yəni, bu aləti qulaq asıb oynamaq olar və onun üçün mən o zövqümdə olan musiqi ilə yəni milli aləti birləşdirdim, yəni. Milli alət olsa da, mən fikirləşdim ki, yəni, bu aləti qulaq asıb musiqi oynamaq olar, bu aləti qulaq asıb pozitiv fikirlər yarada bilərik və onun üçün mən o zövqümdə olan musiqi ilə yəni, milli aləti birləşdirdim. Bütün layihələrdə yəni, instrumental musiqini yəni, ön hissədə saxlamaq istəyirik. Yəni, çünki bizim məqsədimiz odur ki, yəni tarımızı, çamançamızı, milli alətlərimizi daha çox gənclərə tanıtmaq.